Real televiziyası Moskvadan xəbər verir. Rusiya paytaxtında 28-ci beynəlxalq turizm və səyahət sərgisi keçirilir və Azərbaycan da bu sərgidə iştirak edir. Qeyd edim ki, bu ilki sərgidə 24 ölkə var. Azərbaycan bu sərgidə nə ilə təmsil olunur? Bu barədə Azərbaycan Dövlət Turizm Agentliyinin sədri müşaviri Kənan Quluzadə bizə məlumat verəcək. Kənan bəy, hər vaxtınız xeyir olsun. Azərbaycan bu sərgiyə nə ilə gəlib, nəyi təmsil edir və nəyi təbliğ edir? Bəli, Azərbaycan öz mədəni tarixi irsini, öz mədəniyyətini, öz qastroturizmini, digər turizm imkanlarını, təbiətimizi, insanlarımızın qonaqpərvərliyini, Azərbaycandakı təhlükəsizliyi, stabilliyi, Rusiyalılar üçün dil probleminin olmamasını və s. təbliğ edir. Azərbaycan Rusiyalılar üçün yaxşı tanış olan bir ölkədir. Ənənəvi olaraq Rusiyalılar Azərbaycana gələn insanların arasında daha çox olurlar. Yəni ki, ümumi turizm axınını götürəndə onun ənənəvi olaraq 1/4, 1/3 məhz Rusiyadan olur. Bu ildə yanvar-fevral aylarında Azərbaycana 75 mindən çox Rusiyalı vətəndaş səyahət edib ki, bu da ötən ilki rəqəmlərlə müqayisə etsək 51% çoxdur. Ümumən, post-pandemiya dövründə turizmimizdə müsbət tendensiya var, o cümlədən Rusiya vətəndaşları arasında. Rusiyalılar bu qış mövsümündə də Azərbaycana çox gəlmişlər. Şaxdağ, Tufandağ, qış xizək turizm komplekslərimizdə, məsəl üçün, onlar daha çox edirlər. Əlbəttə ki, Bakıda, digər regionlarda, ümumən Azərbaycanın turizm dəhlizləri üzrə öz səyahətlərini çox aktiv qururlar. Rusiyalılar bu ildə biz gözləyirik ki, Novruz bayramında, may bayramlarında, Formula 1-də Rusiyadan gələn turistlərimizin sayı çox olacaq. Əlbəttə ki, artıq biz yay mövsümündə təbliğatına başlamışıq. Yay mövsümündə də ki, dənizimizə gəlirlər, dağlarımıza gəlirlər və biz gözləyirik ki, müsbət tendensiya davam edəcək. Ümumən, bizim ilkin ən belə pesimistik proqnozlarımıza görə geosiyasi ciddi dəyişikliklər olmasa, bu il Azərbaycana gələn turistlərin sayı ən azı 20% artacaq, bəlkə də ondan çox. Kənan bəy, Şuşa şəkilinin önündə dayanmışıq. Bildiyimiz kimi Azərbaycan 44 günlük vətən müharibəsində torpaqlarını işğaldan azad etdi. Yeni regionlarımız, Azərbaycanın işğal altında olan regionlar bu sərgidə nümayiş olunurmu? Bu yerlərə turistlər cəlb edirikmi? İşğaldan azad edilmiş turizm, ərazilərimizin turizm potensialı çox zəngindir, çox zəngindir və biz bütün sərgilərdə, bütün beynəlxalq tədbirlərdə bu ərazilərin turizm potensialını təbliğ edirik. Bilirsiniz ki, bu günlərdə 18 martdan etibarən artıq Azərbaycan vətəndaşları Şuşaya ilk turizm səyahətlərini edə biləcəklər. İlk turlar başlayır ayın 18-dən. Hələ ki, xarici vətəndaşlar üçün bu turlar əl çatımlı deyilər, amma əlbəttə ki, bu da olacaq, o cümlədən Rusiyalarında gəlməsi, səfər etməsi gözlənilir. Maraq var, görürsünüz, Şuşa Azərbaycanı görürlər, qarşısına şəkil çəkdirirlər, maraqlanırlar nə vaxt səyahət edə biləcəklər, digər regionlarla maraqlanırlar, yəni ki, bilirlər ki, orada turizm imkanları fərqlidir, həm qış turizm imkanları, həm mədəni tarixi irs zənginliyi var, sağlamlıq turizm imkanları var və s. Maraq çoxdur, tək Rusiyada deyil bu maraq, amma Rusiyalılar bu istiqamətlə də ənənəvi olaraq tanış olublar. Yəni ki, hələ Sovet dövründə onlar bilirlər ki, Qarabağ nə dərəcədə zəngindir. Cənab, son bir sualımızla qeyd edək. Azərbaycan stendinin önündəyik və sərgini gəzdik. Həqiqətən Azərbaycan stendi digər ölkələrə baxımdan fərqlənir, həm gözəlliyi ilə. Neçə şirkət iştirak edir və hansı müqavilələr, əməkdaşlıqmı imzalama nəzərdə tutulur? Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə bu stend qurulub burada. Böyükdür stend, yəni ki, hər bir sərgi üçün götürəndə həcmi böyükdür, 108 kvadrat metridir. 13 şirkət burada təmsil olunur, həm Azərbaycan hava yollarıdır, həm yerləşdirmə obyektlərdir, otellər qrupudur, həm turizm operatorları, turizm agentlikləridir, Dağ Yahudi Muzeyi buradadır, Şaxdağ Mərkəzi buradadır. Yəni ki, çeşid böyükdür, nə qədər ki, turizm potensialımız zəngindir, genişdir, bir o qədər də təmsilçilik də genişdir. Amma tək burada ancaq Rusiya ilə əlaqələri biz müzakirə etmirik. Bu sərgi nəinki Rusiyada MDB məkanında ən iri turizm sərgisidir. Ona görə biz digər dövlətlərin də nümayəndələri ilə burada, biznesin nümayəndələri ilə
razılıqlar əldə edirik. İndicə Belarusla danışıqlarımız bitib, digər post-sovet məkanında olan dövlətlərlə danışıqlarımız gözlənilir. Bütün bir görüşlər keçirilir, yeni sazişlər imzalanır və s. ki, daha çox insanı əlbəttə ki, Azərbaycana cəlb edə bilir. Yəni, Azərbaycana bir sözlə maraq var. Əlbəttə ki, maraq böyükdür, var yox, böyükdür. Təşəkkür edirik Kənan bəy və real tamaşaçılarına çatdırmaq istərdik ki, Moskvada 28-ci beynəlxalq turizm sərgisi keçirilir. Azərbaycan da bu sərgidə iştirak edir və qeyd etmək istərdim ki, bugün mart ayının 16-sından başlayan sərgi mart ayının 18-sinə dək davam edəcək. Bu sahədə çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Realda qalın.